vətən köhnəlmir, qocalmır, satılmır, alınmır. O əbədi və əzəli yaradanın insana bəxşişidir. Ona layiq olmaq üçün neçə-neçə nəsillər bu torpağı qan ilə suvarır. Odur ki, azadlıq cücərir və həmin torpaq üzərində yaşayan xalq vətən kimi böyük bir məfhumla mükafatlandırılır. Əliyev Yunis Əsgəroğlu 9 oktyabr 1958-ci ildə Goranboy rayonunun Qızılhacılı kəndində anadan olub. Peşə təhsilinə yiyələndikdən sonra Tacikistanda hərbi xidmət keçib. Bir neçə il Rusiyada yaşayıb. Vətənin başı üzərində qara buludlar görünəndə isə onun harayına çatmağa tələsən Yunis Azərbaycana qayıdır. Milli orduya yazılaraq Ağdərəyə yola düşür. Cəbhədə qəhrəmanlığı ilə seçilərək döyüş yoldaşlarının hörmətini qazanır. 4 may 1992-ci ildə Goranboy rayonunun Tapqaraqoyunlu kəndində yaltaxıl əməliyyat planı hazırlanır. Qəfil hücuma keçən ordumuz Talış kəndində möhkəmlənən düşməni mövqələrindən geri çəkilməyə məcbur edir. Ertəsi gün əskərlərimiz qəfil hücuma keçən düşmənə qarşı savaşmalı olurlar. Bu mübarizədə igidliyi ilə həlak olan vətən oğullarından biri də Yunis idi. Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 saylı fərmanı ilə Əliyev Yunis Əsgəroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Goranboy rayonunda büstü qoyulub. Qızılhacılı kənd 3 saylı uşaq bağçası şəhidin adını daşıyır.